Salam hər kəsə. Mən Sabah Hazırlıq Mərkəzinin Mənfiq Təlim üzrə baş müəllimi Çinarə Əliyeva. Bugün sizlərə rəhbərdən də gördüyünüz kimi bir neçə sual izah edəcəm. İlkimizdən öncə isə hər biriniz tələbə adı qazanmışsınız ki, bu münasibətlə sizin hər birinizi təbrik edirəm. İnşallah bundan sonraki təhsil həyatınızda da arzularınız kimi olsun inşallah. Və indi danışmaq sizə Sabah Hazırlıq Mərkəzinə. Bildiyiniz kimi 3 ildir artıq bizim tələbələrimiz Respublika birinciliyini əldə edir. İnşallah bu ildə sizlərlə birlikdə bu uğurumuzu davam etdirəcəyik. Gəlin indi məntiq məsələsinə. Məntiq məndə elədir ki, sizin məktəbdə çox da aşina olmadığınız, görmədiyiniz, keçmədiyiniz bir fəndir. Buna görə də nisbətən sizə yaddır. Amma sizə ümumi məlumat versək, məntiq fəndini biz sizə 3 etablı şəkildə keçirik. Yəni, birinci rəqəmsal hissə gəlir. Sonra şəkil formatında görürsünüz ki, məsələn, üçüncü sual yazmışam, bu və buna bənzər şəkil münasibətləri gəlir. Ardıcılıq ola bilər, kəsişdirmə ola bilər və bu tip suallardır. Üçüncü isə gəlir məsələlər, verbal məsələlər, anagramlar, ümumiləşdirsə sözəl formatdakı sual tipləri gəlir. Növbədə mən sizə rəqəmsalın ən təməl mövzusu olan qeyri-aşkarla bağlı 2 dənə sual qeyd etmişəm və şəkil bölməsi məsələlə bağlı birazdan şərtini də göstərəcəm sizə və həddini də göstərəcəm. Məntiq əslində elə bir fəndir ki, siz ona, sizə məsəl üçün mən birinci sualı versəm, siz onu bəlkə də tapacaqsınız. Məsəl üçün, buna bir saat vaxt sərf edə bilərsiniz, 2 saat vaxt sərf edə bilərsiniz, 10 dəqiqə vaxt sərf edə bilərsiniz, axır əvvəl tapacaqsınız. Amma məsələ burasındadır ki, siz imtihanda 120 dəqiqə vaxtınız var və 100 sualınız var 50 ingilisi, 50 məntiq olmaq sürəti ilə. Ona görə biz sizə bütün mövzuları rəqəmsaldan tutmuş sözələ qədər hamısını daha qısa müddətdə necə işləyə bilərsiniz bunu öyrədirik. İndi başlayaq suallara. Birinci sualımız qeyri-aşkar operatordur dediyim kimi. Bu qeyri-aşkar operator mövzudur. Riyaziyyatda keçdiyimiz 4 dənə riyazi əməlimiz var. Toplamada çıxmadı, bulmadı, bölmədi. Qeyri-aşkar operator sizə bunları vermir. Deyir ki, mən həmin o riyazi əməlləri sizə başqa simvollarla göstərəm. Siz onu özünüz tapın. Məsələn, 52-dən 52 yanına ulduz qoyubdur və alınıb 364. Deyirsiniz ki, 52-dən 364 nəfər alınıbdır. Deyir ki, 52-ni mən vurdum 4-ə, alındı 364. 61-i vurdum 7-yə, alındı 427. Deməli, 32-ni də burada 5-ə vuranda 160, 23-ü də 5-ə vuranda edəcək 115. Deyərdim. Amma deyə bilmirəm, niyə? Çünki eyni simvolla gedir söhbət, ulduz, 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 ulduz. Deməli, bu ulduzun funksiyası bütün suallar üçün eyni olmalıdır. Birinə 7-yə vurub, birinə 5-ə vurmaq eləmək olmaz. Tapmalıyıq ki, o 7 ilə 5-i bu adam hardan tapıbdır. Fikirləşmək ki, 52-ni 7-yə vurubsa, bu 7 hardan çıxıbdır? 52-ni öz rəqəmləri cəmlə vurubdur. 61-i vurub, 6 üstə gəl 1-ə, yəni öz rəqəmləri cəmlə. Deməli, 15-də də 15 vurulsun, 1 üstə gəl 5, eləyər 90. Biz tapdıq ki, P90-a bərabər. Sonra 32-ni 5-ə vurubdur. Artıq bildik ki, 32-ni niyə 5-ə vurub? Çünki 3 üstə gəl 2-nin cəmi elədi 5. 23-ü vurubdur, 2 üstə gəl 3-ün cəmi elədi 115. Deməli, 11-i də vura, 1 üstə gəl 1, o da elədi 22. Bizə də P rəqəminin cəmi istəyirdi, 90-la 22-nin cəmi eləyər 112. Keçdim ikinci suala. Sizə deyir 175-dən 812 alınır. Fikirləşdər ki, mən 175-i nəyə sarılsam 812 eləyərim? Yox. Artıq ədəd kimi baxanda, əgər nəticə alınmırsa, rəqəmlərini ayıra bilərsiniz artıq. Yəni, 175-ə artıq 175 kimi baxmırsınız. 1, 7 və 5 kimi baxacaqsınız. Fikirləşdər ki, 1, 7, 5 və 812 nə təramla bilər? Fikir verin, ortadakı rəqəmi solu və sağı ilə toplayıbdır. 7 üstə gəldi 8, 7 üstə gəl 5, elədi 12. İndi burada 6 ilə 7-nin cəmi 13, 6 ilə 3-ün cəmi elədi 9. İndi baxırıq ki, bəs kvadratın şərti nədir? Kvadratda isə birinci rəqəmi olduğu kimi saxlayıbdır. Fikir verin, 5, 5. Digər 2-də də rəqəmi isə, yəni 1 ilə 5-i toplayıb eləyib 6, 6-ı da vurub 2-yə eləyib 12. Burada birinci rəqəmi olduğu kimi saxlayıb, 1 ilə 1 olduğu kimi qalıbdır. Amma 3 ilə 9-u topladı, əgər burada qaralanmışsa bunu silək, 3 ilə 9-u topladı, elədi 12, həmin o 12-ni 2-yə vuranda elədi 24. Deməli, biz indi 275-i tapmaq istəyəndə, ortadakı rəqəmi solu və sağı ilə topladıq birinci növbədə. 7 ilə 2-nin cəmi elədi 9, 7 ilə 5-in cəmi elədi 12. İndi kvadrata baxıram.
Birinci rəqəm oldu, kimi qalma aldı? Oldu 9. Digər 2 rəqəmi topladıq. 1-dən 2-ci rəqəmi 3, 3-də 2 yabronda eləyə 6. Cavabımız olaraq 96. İndi keçəyik 3-cü sualımıza. 3-cü sual şəkil formatı ilə bağlı sualdır. Baxın, bizim ortadakı dairəmiz və onun içindəkilər artıq nəticədir. Yəni, bu qıraqların başına nəsə mən bir oyun açmışam və nəticədə ortadakı hissə alınmıqdır. Baxın, yuxarıda 1 ağ, 2 ağ, 3 ağ və 1 qara. Fikir verin, 3 dənə ağ, 1 dənə qara gələndə nəticəyə götürüb nə yazır bu ağam yuxarıya? Qara yazır. Deməli, 4 dənəsindən 3 dənəsi eyni, 1 dənəsi fərqli olanda nəticə hissəsinə o fərqli olanı yazır. Deməli, alındı burada qara. Keçdi məsəl üçün sol tərəfə. Ağ, qara, ağ və ağ. 3 dənə ağ, 1 dənə qara olanda yenə nəticəmizə qara yazın. İndi baxıram sağa. Qara var, qara var, qara var, ağ var. Burada da 3 dənəsi qara, 1 dənəsi ağ olur. Nəticəyə nə yazdı? Ağ yazdı. Yəni dediyim kimi 4 dənəsindən 3-ü eyni, biri fərqlidirsə, nəticəyə o fərqli olanı yazır. Bəs yaxşı, boşluğun mənfiyyəti nə olacaq? Baxın, qara, ağ, qara və ağ. Aşağı hissədə ikisi ağdır, ikisi qaradır. Deməli, 2 dənəsi eynidirsə, o zaman cavabımız olur boşluq. İndi yenə bu sual işarətimizi tapaq. Ortadakında da yenə eyni qayda keçərlidir. İndi sual işarətində də baxıram ki, ağ, ağ, qara və qara. İkisi eyni, ikisi eynidirsə, bizim yuxarıdakı hissəmiz nə olaraq qalacaq? Boşluq olaraq qalacaq. İndi keçdim sola. Ağ, qara, ağ və ağ. 3 dənə ağ, 1 dənə qara olanda bizim nəticəmiz nə olurdu? Qara olurdu. Keçdi aşağı. Ağ, qara, ağ, ağ. Yenə 3 dənə ağ, 1 dənə qaradırsa nəticəmiz oldu. Qara. Keçdi sağ tərəfə. Qara, ağ, ağ, ağ. Yenə 3 ağ, 1 qara olduğu üçün nəticəmizə qeyd edirik qara. Cavab variantımız da olar belə. İndi isə 4-cü sualımız verbal məsələ ilə bağlı bir örnəkdir bu. Ekrandan istəyirsə skrin alın ki, mən izah edəndə siz də biləsiniz şərtini mən oxumaşım ki, yanda görmüş olasınız. Buna görə əvvəldən də fərqli bildim. Tam ayrı başa salaq ya. Öncəliklə bunu deyim ki, verbal məsələlər belədir ki, yəni, özünüzü yaza bilərsiniz, baxacaqsınız, bir şəkildə təhlil edirik, yazırsınız. Məsələ burasındadır ki, başa da sizə dedim ki, nə qədər qısa müddətdə yazmaqdır və sizə rahat bir sonunu göstərəcəm bunu. Mən sizə deyir ki, 4 nəfər əyləşibdir, dayanacaqlar. Həmin o 4 nəfəri qeyd edirik birinci. Nənə var, cavan oğlan var, cavan qız var. Eynəkli kişi var. Və bu 4 nəfərin əlində birində it var, əllərində tutduqları, birində it, birində güldəstəsi, birində uşaq, birində də qəzet. Sizə deyir ki, nənənin əlindəki, hətta bir əli şərt var əlavə olaraq, deyir, dayanacağın yanında tələbə qız durur. Bu mənim üçün həlində elə bir mahiyyət kəsb eləmir bizimlə. Əli bunu qıraqlı bir qız dayanıbsa, mənim üçün əhəmiyyət kəsb etməyəcək. Çünki bizim məsələmiz 4 nəfər üzərində quruludur. Sizə deyir ki, nənənin əlində nə it var, nə ki gül dəstəsi var. Ona görə nənənin əlində it olma durumuna, bir də gül dəstəsi olma durumuna bir çıx qoyuram əvvəldən. Sonra deyir ki, əlində qəzet tutan adam, cavan oğlanla, qucağında uşaq olan adamı ilk dəfə deyir, fikir verir. Əlində qəzet tutan adam var, bir dənə cavan oğlan var və qucağında uşaq tutan adam var. Üç fərqli adamdan gelir söhbət. Deməli, bizim cavan oğlanımız nə qucağında uşaq tutubdur, nə də əlində qəzet tutubdur. Ona görə cavan oğlanın uşaq və qəzet tutma durumuna çıx qoyulub. Növbəti isə də deyir ki, eynəkli kişi əlində nə qəzet, nə də ki, it tutubdur. Ona görə eynəkli kişi nə əlində it, nə də ki, qəzet tutubdur. Buna da bir çıx qoyduq. Və sonda isə deyir ki, cavan qız eynəkli kişidən solda, gül dəstəsi olan adamdan sağda əyləşibdir. Fikir verin, bir dənə cavan qız var, bir dənə eynəkli kişi var və bir dənə də gül dəstəsi tutan adam var. Üç fərqli adamdan gedir söhbət.
Ona göre de mənim nə cavan qız əlində gül tutubdur. Nədə ki, eynəkli kişi əlində gül tutubdur. Deməli, indi fikir verin. Gülü də nələ tutub? Nə cavan qız tutub, nə də ki, kişi tutub, eynəkli kişi tutubdur. Bir də nə qaldı cavan oğlana. Əgər cavan oğlan artıq gül tutubsa, başqa işinə tutmuyubdur. Gəlirim itə, nəvə it tutmuyub, cavan oğlan it tutmuyub, eynəkli kişi it tutmuyubdur. Bir dənə cavan qız it tutubdur. Deməli, qalan durumlara bir çıx qoydur. Sonra, məsəl üçün, qəzetdə baxın, nəvə qəzet tuta bilər, amma cavan oğlan tutmuyub, cavan qız tutmuyub, eynəkli kişi tutmuyub. Deməli, bir dənə elə nənə qəzet tutubdur, məli digər durumlara bir çıx qoydur. Onda uşağı kim tutacaq? Nə nənə, nə cavan oğlan, nə cavan qız tutmuyubsa, bir dənə eynəkli kişi tutmuş olacaq. Bu bizim birinci verbal məsələmiz idi. İndi mən sizə bu verbal məsələmlə bağlı digər bir növdə sual göstərəcəm, elə şifahı deyəcəm bunu. Baxın, burada sizə iki növə nüansdan gedirdi söhbət. Yəni, sixəmdə iki etaplıydı. Bir nənədən, cavan oğlandan, qızdan, eynəli kişidən gedirdi. Yəni, bir adamlardan gedirdi söhbət. Bir də ki, tutduqları, getdi, güldü, uşaqlı qəzirdi. Bunun bir də görürsünüz ki, üç etaplar olur. Yəni, bizdən üç sixəm qurmaq tələb olunur. Və yaxud da dörd dənəsi tələb olunur. Amma bunun da çox rahat üsulu var. Baxın, məsələn, ikinci verbal məsələni də burada qeyd edir. Üç nənə qeyd edir. Deyək ki, biri İskəndər, biri Cavid, biri də ki, Samir olsun. Bunlar üçü də işləyirlər. Hətta buradan yerimizi qoyaq. Belə olsun. Belə. Hə, üçü də işləyir. Biri A universitetində işləyir, biri B universitetində işləyir. Daha qeyd edirəm. Biri A'da, biri B'də, biri də ki, C universitetində işləyir. Və bunlar hər bir universitetdə işləyirsə də müxtəlif dərslər tədris edirlər. Biri məsəl üçün geologiyadan dərs deyir, biri tarixdən dərs deyir, biri də ki, iqtisadiyyatdan dərs deyir. Baxın, bunu da qeyd edirəm. Biri də ki, iqtisadiyyatdan dərs deyir. Sizə deyir ki, məsəl üçün, sualın şərtində belə bir cümlə qurur. Deyir ki, burada verilən üç nəfərin hər biri hansı universitetdə və hansı dərsi tədris edirlər. Bunu sual sorduqdan sonra da şərtlər qoyur sizə. Məsələn, birinci şərtimiz nədir? Sizə deyir ki, İskəndər A universitetində işləmir. Ona görə İskəndərin A universitetində işləmə durumuna bir çıx qoydu. Sonra deyir ki, Cavid də B universitetində işləmir. Cavid də B universitetində işləmə durumuna bir çıx qoydu. Sonra deyir ki, Cavid biologiyadan dərs demir. Ona görə Cavid biologiyadan dərs demə durumuna da bir çıx qoydu. Arxasında da iki dənə şərt verir. Deyir ki, kim ki B universitetində işləyir, həmin adam iqtisadiyyatı tədris edir. Bir də ki, kim ki A universitetində işləyir, həmin adam tarixdən dərs demir. Baxın, deyir demir, tarixdən dərs demir. İndi gəlir həminə. Sizə əgər Cavid ilə bağlı bu məlumatı veribsə ki, B universitetində işləmir. Əgər B universitetində işləmirsə, deməli hansı fəylə tədris etmir iqtisadiyyatı? Bir çıx qoydum. Onda Cavid biologiyadan dərs demədi, iqtisadiyyatdan dərs demədi. Hansından dərs deyirlər? Tarixdən. Digərlərinə bir çıx qoydum. İndi sizə demişdi ki, A universitetində kim işləyirsə, o adam tarixdən dərs demir. Əgər Cavid tarixdən dərs deyirsə, deməli hansı universitetində işləmir? A universitetində işləmir. Deməli, Cavid hansı universitetdə işləyə bilər? C universitetində qalanlarına bir çıx qoydum. Sonra deyirəm, İskəndər A-da işləmədi, C-də işləmədi. Hansında işləyə? B-də işləyə. Şərtdə də demişdi ki, B universitetində işləyən iqtisadiyyatı tədris edir. Ona görə B-də işləyə İskəndər, deməli, iqtisadiyyatdan dərs deyir, qalanlarına bir çıx qoydum. Deməli, Samir biologiyadan dərs deyir, qalanına bir çıx qoydum. Deməli, Samir eyni zamanda A universitetində işləyir, qalanına bir çıx qoydum. Təbii ki, bu dərslərimizdə daha geniş izah olunur. Bu, iki dənə qısa bir örnəkdir, özəl bir videosuydu. Ona görə də bu şəkildə izah verdik. Özünüzə yaxşı baxın, yaxın zamanda görüşmək üzərə. Sağ olun, salamat qalın.